Azərbaycan qazıntı yanacağı ixrac edən ölkə olmasına baxmayaraq, yaşıl keçid prioritet istiqamət kimi müəyyən edilib. Prezident İlham Əliyev BMT-nin inkişaf proqramının administratoru Axim Şteyneri qəbul edərkən belə deyib. Qonaq BMT-nin inkişaf proqramının ölkəmizin dayanıqlı inkişaf üzrə milli prioritetlərinə uyğun olaraq yaşıl artım və rəqəmsal transformasiyanın həyata keçirilməsində sıx əməkdaşlığa hazır olduğunu diqqətə çatdırıb. Qonaq BMT-nin inkişaf proqramının humanitar mina təmizləmə sayəsində də Azərbaycanla əməkdaşlığa hazır olduğunu vurğulayıb.